Görək ayağın yüngüldür. Ne haber? Kaça kaçtı o? Motoru yoxlayıram. Başka bir vesiken var. Buyurun. Özü de avtomekanik. Yol yaxşıdır ki. Bilmek olmaz. Qabaqda eniş var, yokuş var. Ehtiyatlı ol. Çok bərk sürme. Bu nedir? Badamlı. Verir çeki. Sənə çatamacan elden düşmüşüm. Bu kız sen neyindir? Bizim qonşuda olur. Babasının yanına aparıram. İliqdir. Bu oğlanın adını bilirsən? Nedir? Bu işleri tanımır ki. Necə tanımır? Tanıyır koy desin. Ah, ondan söz qoparmaq olar. Bəli də, işimi bırakıp sizinle burada çənəboğaz vuracağım. Ben hükümet adamıyam. Suallarıma cevap vermezsen başa düşdün? Onda protokol tumalı olacağım. Kanun? İşə düşmədim. Bura bax, bu yoldaş elə bilir mən müştəri daşıyıram maşında. Bunun üstünə zibilə düşərəm, anladın? Ya bu dəqiqə mənim adımı deyəcəksən, ya da piyada evə qayıdacaqsan. Məsələ aydındır. Ne mesele? Bu qız danışa bilmirmiş. İndi haber tutmuşsan bununla. İndi niyə laf maşına minən dəqiqədən? Ax beyak dedin ki komşudur. Kişinin sözü bir olar. Bura bak. Bəs kızın lallığından indi niye haber tutmuşsan? Ona görə ki, bundan qabaq onunla danışmamışdım. Deyirsən axı qonşundur. Siz heç bir-biri ilə kəlmə kəsən iki qonşu görmüsünüz. Mən də, arvadım da, bütün qonşular da mehriban dolanırıq. Sizinlə elə mən də mehriban olam. Ona görə ki, əlimdə milis paltarı var. Qonşunla ki, düz gəlmirsən, niyə özünlə aparırsan? Ona görə ki, qonşunun biri azalsın. Görürəm, mənə inanmırsınız. Heç bu qızın lallığına da inanmıram. İndiki eşidir, danışa da bilməlidir. İstəmir də. Bax, istəmədiyinə görə də mən protokol tutacağam. Yaxşı. Bu dəfə sənə inandım. Sağ olun.